Add kifayət qədər qalmaqallarda hallanmış Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin İdarə Heyətinin sədri Anar Rəzayev yenidən efirdədir. Hər halda belə bir dövrdə, seçkilər ətrafında, xüsusi həssas təbəqə hesab olunan Qarabağ qaziləri və şəhid ailələrinin müəyyən bir kəssinin gözəran yeri kimi gördükləri Vətən az Trans MMC-yə qarşı müşahidə olunan özbaşınalıqlar belə deməyə əsas yaradır ki, Anar Rəzayev rəsmi sabotajda məşğuldur və o heç də məntiqsiz deyil gələy məsələnin özünə. Məlum olduğu kimi 46 saylı marşrut xəttilərdir ki, bəs Qarabağ qaziləri və şəhid ailələri tərəfindən təşkil olunmuş, onların iş yeri hesab olunan Vətən az Trans MMC-yə məxsusdur. Qeyd edək ki, bu şirkət içdə sözgedən sektorda, yəni nəqliyyat sənayesində hansısa formada əlahihdəliyi ilə fərqlənməyib. Yəni sözgedən şirkət digərləri kimi dövlətin qoyduğu tələblərə nəngəc cavab verib, hətta daha da irəli gedərək dövlət-vətəndaş münasibətlərinin məs'ehtibarlılığına, xidməti baxımından cəfpədə sənğərdə olduğu kimi olduqları sektorda da öz dövlətlərinin maraqlarını ümdə tutublar. Daimə yüksək keyfiyyətli xidmətə önəm verən bu şirkət bu gün də Sanar Rəzayev cənablarının hədəfinə çevrilib. Kimdən arılır sayib, onun hansı formada yaddaşlarda qaldığını təxmin etmək çətin deyil. Bunun üçün adamın adını internet üzərindən axtarışa vermək yetərli idi. Bu gün isə bu adam növbəti təhribata imza atır. Bu faktdır. Və bu gün Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin məhz Qarabağ qaziləri və şəhid ailələrinə məxsus 2 marşrut xəttini elə hüsusda 46 sailə xətti tenderə. Əslində isə satışa çıxarması təkcə onun pul qazanmaqdan maraqlara ilə bağlı deyil. Bu adam rəsmi seçki qabağı dörəmdə açıq təxribatla məşğuldur və Qarabağ qaziləri və şəhid ailələrini hədəfə almaqla, onların dolanışıq yerlərini əllərindən almaqla birbaşa təhlükəli məqsədlərə xidmət edir deyə bilərsiniz ki, hələ tender olmub və bu endişə hardandır ki, bizlər nəzərdə tutulan tenderdə xəttin əvvəlki və hazırki sahiblərinin Qarabağ qaziləri və şəhid ailələrinin şirkəti olan Vətənaz Trans MMC-nin məğlub olacağı qənaətindəyik. Bunun üçün yetərincə əsaslarımız var tenderdə dünənə qədər yeganə iştirakçı olan Vətən Az Tras MMC-yə qanunsuz və qəfil olaraq Bakubas MMC qoşulur. Halbuki bu şirkətin iddiaları rəsmiləşdiyi zaman artıq hansısa şirkətin iştirakçı kimi tenderə qatılması imkansız idi. Yəni Azərbaycan dövlətinin qanunları belə Bakubas MMC naminə ayaqlar altına atıldı. Ana Rızayev cənabları heç də uşaq deyil və sessizgərəfəsə dövründə Qaraqabğ qaziləri və şəhid ailələri kimi həssas bir zümrənin əsəblərini tarma çəkirsə Demək, pul hərisi bu adamın gözlərini tamamilə kör edib və bir neçə il əvvəl ölkədə açıq tağırpad olaylarına rəvac vermiş Ayın şefi günü bu gün də məhz siyasi səvasızlığı səbəbindən ciddi problemlərə nətan olmaqdadır. Nə baş verəcək? Təbii ki, can və mallarını bu vətən uğrunda fəda etmiş və Qarabağ qaziləri, şəhid ailələri, onların şirkət olan Vətənaz Trans MMC öz haqqını sona qədər qoruyacaq. Buna əmindilər və bununla bağlı əldə etdiyimiz xəbərlərdən də məlum olur ki, artıq sözü gedən nəqliyyat şirkətinin rəhbərliyi həm hüquq mühafizə orqanlarından, həm də ölkə rəhbərliyindən kömək istəyiblər. Hadisələr necə olacaq? Bu isə daha çox Anar Ərğəzəyevin bu gün həyata keçirməyə çalışdığı təxribat planından daha çox aslıdır. Məsələ diqqətimizdədir, bizi izləməyə davam edin deyə Diaz saytında yayımlanan məlumatda qeyd olunur. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.